Ha? Kör diktofona qoya bilərsən, açıq aydın öz adıma, öz adımla, familiyamla danışa bilərəm. Yaza bilərsən, yaza bilərsən ki, Ramiz Mehdiyevin, oğlunun, arvadının, Betty Babangin xalası oğlu, Xazinin xalası oğlu 60 min verib 130 min 4 aya alanda Maksud pulu verə bilməyəndə, yəni Maksudun 250 min, yox, bahalı mebel deyirdisə, bahalı mebel evində, yadıfa gəlir hamı deyirdi ya, gəlib gecə saat 5-də evini boşaltmazlar. Bu haqsızlığa ki, dözmək olmaz. Müsaadə eləmədi. 60 min pul verdi, Betty Babangin, Hüseyninin xalası oğlu, o bayda işləyir, həmin bayda işləyir. Pul verdi 60 min mənə 4 aylıq. 4 aya elədi 130 min. Bəli, bəli, bəli. 25 yaşında uşaq gecə oturduğum yerdə evimdə 6 nəfərlə gəldi ki, mebelimi görmüşdür. Mənim mebelimi mətbuatda hamı görüb. Hə, o qozdan olan mebel. Bəli, 300 min alınıb. Gəldi evimlə mebeli də 63 min almışam. Onu hamı bilir. Və evimin lüstrlərini, qabqacaqlarını götürdü. Mən yenə deyirəm, kəsmə gedən, kişi olsansa kəsmə. Anovun yatdığı torpağımızın kəsmə. Mən yenə deyirəm, mən Mehriban xanıma qurban olaram, ətrafımızı qəhbələr. Mənim Azərbaycandan gedməyimə səbəb, mən əqidəm, mən dönmürəm. Mən bir-bir Cavid Qurbanovdan başlayıb, görüşdüyüm adamlardan deyirəm, Kamaləddindən başlayıb, Vergidən başlayıb, Eldar Mahmudovun dəstəsinin məndən 4 milyon 200 dollar almağından və ora 120 min dollar yazmağından başlayıb, hər şeydən danışacağım. Mən yenə deyirəm, mən qurban olaram ananın qohumunu, Mehriban xanı. Ətrafındakılar qəhlələr yıxıblar. Nə astafa başlayıblar. Mən balalarımla görüşüb gedmədim. Mən protiv Mehribana ömrü boyu danışmaram. Qoyma Mehriban xan bilsin ki, onu sevənləri, onun yanındakılar vırdı və eləcə də xalqı onlara tərəf, onlara tərəf öz ətrafları qaldırır. Ha, nətər olur Mehriban xanımın xalasının bibisi yox, üzr istəyirəm. Arif müəllimin bibisinin oğlu informasiya verir. Mən adları açardım, informasiya ötürür ki, 300 dənə küt gəlib aeroportda vertolotu mən qarşılamışam. 3000 toys. 300 açıq aydın. Bunlar hansı məhsəbə qulluq edirlər? Bunlar ancaq Mehriban xanımı vurmaq üçündür. Necə ola bilir ki, mən ad var çəkəcəm. Deyir ki, mitingə 300 min, 3000 Kürt şəxsən mən qəbul eləmişəm Vayenli aeroportda. Bunlar hansı düzgünlükdən danışırlar? Mən ad badı efirdə çəkəcəm. Niyə qoşmayasan? Mənə deyirlər, mənim üstümə indi, bəli, mənim lambardım zadım olmayıb. Məni bu hala saldı Nikol Bank. Mən bir xanımın yerinə lambarddan pul götürdüm. Gecə ikən məni vurdular. Dedilər, davay çıxart. Oyun oynadılar. Mən öz əqidəmlə mitinglərə çıxmışam. Pula görə yox. Mən o pulu özüm qazanmışam. Özüm. Nədən danışacağım? Gəldim Cavid Qurbanov yana, dedim Cavid mənim üstümə silah çəkirlər. Ad var, dedim, kim gəldi. Və 1% bir gün içində 1 milyon pula mən verirdim 10 min manat faiz. Mənə bir gün içində elədilər 60 min yük qoydular. Belimə. Həmin adamlar indi Bakıdadır, Adbat deyəcəm onlar. Hamısın Adbat deyəcəm. Mənə deyirdilər ki, Maksud maşinikdir. Maksudu vurdular ki, nə var, nə var, Mehriban xanımın tərəfində deyənlər. Deputat Zahid Oruçdan, deputat Zahid Oruçdan danışım sənə. 5 dəfə zəngləşdim ki, ay deputat, özün də 3 dəfə prezidentliyə namizəd deyilmişsən. Mənim üstümə silah çəkirlər. Məni belə eləyirlər. Arxeyin o, qaçdı sıçan kimi gizləndi. Sənə kimlə danışın, qüdrət əsan deyil ki, dedi, başlıca görüşəcək, qaçdı gizləndi. Sənə kimlə danışın, Hazım Adərdən. Dedim, blokun ağzında. Üstümə silah çəkirlər. Qaçdı gizləndi, sənə kimlə danışın, mən sənə. Dedi, vergidən. Ha, məndə çox qatlar var. Mən sonuncu ölənə kim deyirəm.
mehribanıyam, heç kimə vermərəm. Amma bizdə, bəli, mənim simpatiyam vilayət müəllimə var. Onu bəyənmirlər, amma o qürurlu oğlandır. Qalanları hamısı bilsənlə, imkanı olsa mehribanı gülyə qoyub atarlar. Əgər bizim Mehriban xanımla prezident olsaq, bütün ətrafı dəyişsə, bütün xalq əmnamanlıqla yaşayar. Mən bu günləri gəlmişəm, bu günləri. Mən sabahları canlı yayıma çıxıb, qoy mənim xalqım bir sabah görəcəksiniz ki, yığacaqlar yüzlərlə adam, küs lambartın qabağına qoy bilsinlər, mənim adıma heç nə yoxdur. Bəli, krediti mən götürüb oradakı xanıma vermişəm və hamısının altında qızıllar var. Bunlar qəssən oyun oynayırlar ki, dələ, mən uşaq deyiləm. Liboy vaxt, mən amma mənə suallar verməsindən ad-bad danışasam. Küslər, başlar. Mən axırıncı dəqiqəmə kimi yenə deyirəm. Mən çox şeylər bilirəm. Nətər olar, məni aparırlar, sop üstünü KKB-nin padvalında saxlayırlar. Nətər olur, restoranına, bugünkü gün KKB-də işləyir müstəntik. Həmin adını, restoranı, 4 milyon aldığım restoranı, onun adını keçirirlər, yazırlar 120 min. Siz nə danışırsınız? Mədər Mahmudovun vaxtında olub, Mədət müəllimin vaxtında həmin adam Cavid Quluysaqda bugünkü gün ən kifəlbələn müstəntiklərdən biridir. Mənim restoranım ondadır və ağırsız-ağırsız da Yasamar rayonu məhkəməsi 5 ay bundan qabaq təzdən mənim o baydan kredit götürməmişəm texnika bankdan. 1 milyon 270 min üstümə pul yazırlar. Siz elə bilirsiniz ki, maksudun 10 milyon borcu var. Yox, bunlar bilsən minniklər, bunlar oyun oynayırdılar. Mən ad-bar danışacaq, ad-ba-ad. Belə yox, mən yenə deyirəm. Axırıncı de, kəssən kişi oldu, sən desəm yalan deyil. Mən Mehriban xanımı canım qurban, söylür o bədbəxtin qızı. Amma onun ətrafındakı qəhbə götürən nazirlər var, ha. Qəhbə götürən. Bütün xalqı protiv İlhama və protiv Mehribana o qəhbə. Mən çox, çox şeylərdən, Oktaydan tutmuş Şirəliyevdən. Aha, Oktay Şirəliyev. Bir dəqiqə. Oktay Şirəliyevdən tutmuş mənim nəslimin ağzını sikiblər hamısı. Siz nə var? Mən öz əqidəmdən çıxmışam mitinglərə. Borca görə yox, sırf mehribana xatir. Amma sonda gördüm ki, mənim evimin, mebilini, Ramiz Mehdiyevin qohumu gəlib çaldırsa, oy bilin, bunlar yırtıcıdırlar. Mən haqsızlığa dözmərəm. Eynullah kişidir, bəli onu deyirəm mən, o kişidir, məni pisliyirdi, nətər olaraq Cingiz mənim brünətlarımı dəyişir, 10 qaratdır, 5 qaratdır, Eynullah onu tərifləyir, Eynullah unutmasın ki, o vaxt Rəfail Allah verdi və alacamla qaçıqanda mənim üstümdə, mənlə bir yerdə gedirdi, 100 bin bizə pul verəndə orada hansı nazirin qardaşı idi, hər şey açıq olacaq. Əşkimeşlər unudulmur. Qaçaqlığına baxıraq, Allah verir biz aparanda. Mən canlı görüntü ilə bunları danışacaq. Adamı siz deyirdiniz ki, Maksudun şuna borcu var, borcu, Maksudun borcu yox deyə. Maksud milyoner idi, milyarder idi. Mənim evimdən mevlim gedəndən sonra, mənim evimdən, necə ola bilər, prezident aparatının general leytinantı mənim indi adını deyəcəm, gəlir mənim restoranımı, 2 milyonluq restoranımı 500 min verir, bu nə pər ola bilər? Deyir, budur, yiyirsən, yiyirsən, yiyirmə, bu başqa restorandır. Siz nədən, indi general leytinantdır prezident aparatında, bu nə pər olur? Qoy millət mənə sualını versin ki, niyə zəhşət edirsən, mən bir daha deyirəm, Mehriban xan, mənim anamın qohumudur. Ona borcum idi, mən siyasətçil deyiləm. Amma mən sonunda gördüm ki, aqlısa bu Mehriban xanımın ayağımın altını qazıyan məmur və nazirlərdir. Mən Kamaləddindən tutmuş, görüşdüyüm adamlarla danışıram. Hansı deputatlar biri bir qəpik mənə verə bilməz, yüzlərinə tüpürərəm. İlk sözləri olub. Nə evə lazım deyə və görmüşəm ki, necə məni vururlar. Bunların da başında deyənən Eldar Mahmudov ölməyib. Eldar Mahmudov
bugünkü gün, bugünkü gün bizim baş nazirdən də qüvvətlidir. Eldar Mahmudov rol etdi şəhəri. Bunu bil. Mən bir daha sənə təkrar edirəm. Gör necə ailənin üstündədir ki, bunlar prezidentin çörəyini xain xain müxalifətə söz ötürürlər ki, 3000 dənə ayın 16-sı mitin vaxtı yeşli kür gəlib. Belə xainliyi mən görmərəm. Mən belə xainliyi sözə bilmərəm. Deyə bilərəm, Eldar Mahmudovun əlində nəinki bir dənə, Eldar Mahmudovun əlində bəlkə bir minlərlə porno kasetlər var. Mən deyə bilmərəm kimindir. Şəxsən mənim bir görüşdüyüm xanımla, tırradırlar ki, ailəsi. Bir xanımla görüşürdüm. Eldar Mahmudov mənə necə ilişdi? Odessa'da mən oteldə olanda o xanımdan onu çəkdi və başladı mənim ailəmi şantaj eləməyə. Sizlə bir yerdə onu? Mən necə Odessa'dan, otaqda, nömrədə olduğum xanımla, Bakıdan mənlə xanım girmişdi Odessa'ya. Odessa'da nömrədə görüşdüyümü qabağıma qoydular ki, sən ailədə çatdıracaq. Birinci məndən alındı 120 min, məndən alındı qəlin var ki, məndən alındı restoran, məndən aldı 3 dənə ev, məndən aldı 4 dənə. Amma cinayət materiallarında bunun heç biri görükmədi ortaya və mən bugünkü günə kimi heç nə almadım. Həmin o alanların biri restoranın, mən şəkilini göstərəcəm, bugünkü gün detaxanın müstəntiqidir, mühüm işlər üzrə. Mən Mədət müəllimə dəfələrlə telegram verdim. Mənim altımda olan yağın içində S-klasım indi onun adındadır. Aha. Mən doğmuş olmamışam. Ağazadə Çingizcan tam vay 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 öyle istəyən ki adı yadımdan bütün adlarla deyəcəm, şəkillərlə deyəcəm. Cavid Quluzadı. Cavid Quluzadı. Bina tikmə maqnatıdır. KKV-də də mayordur. Əslən Füzulidən. Mühim ən işgəncə verən müstəntiqlərdən biri. Mənim restoranımı adına keçirib, arsız-arsız da mənə çox təzyiqlər oldu. Bilirsiniz, əgər metropolitenindən 3 milyon pul alırsa, deməli, onlar ancaq disklə işləyiblər. Odessa'da görüşdüyüm qızla, bunlarda olan gücə baxa, oteldəkini qabağıma qoydular ki, ailəvə göstərəcək. Məndən 4200 pul aldılar. Amma istintaq materiallarında 120 min gedir. Odessa'da, Bakıdan xanımla gedmişəm. Hər bir kişi gəzir də. Mən Odessa'da nömrədə olan xanımla 3 gün qaldığımı qoydular qabağıma. Bu sizə bəs deyilmi? Evə gələndə başladılar, dedilər ki, yoldaşıma bunu göndərəcək. Mən dövlət, mən yenə deyirəm, İlham Əliyev doğrudan yaxşı olandı. Mənim ona yazığım gəlir, bədbəxt. Gözünü açıb baxmır ki, vaxt gəlib, əgər Ramiz Mehdiyevin tayfası evlərdən mebil çağırdırsa, aşda gözlü də. Xalq doğrudan səni sevirsən, əgər xalqa tərəf olsan, niyə protiv xalq edirsən, çəkinib köksünü keçirmişsin. Budur. Mən deməli, Dütfirinin böyüyü var. Qohumlarıdır, Cavid adında olan. 3 dəfə onu, bunlar nə bilim, dedim, ama məni vırırlar da, xalqı üstümə qaldırırlar. Bu gün sabah yüzdən adam durub qışqıracaq ki, Maksud Mahmudov qaçıb bizim pulumuzu yiyib. Qətiyyən mənə şimdi pulunu yeməmişəm. Qızılları hamısı həmin öz adamlarındadır, gedib pullarını verib çarçınlar. Yox, baylarda saxlanılır. Bunlar yazıblar, demək ki, güya mən götürmüşəm, amma məndə çeklər var ki, hamısı baylardadır. Faizlərini elə eləyiblər ki, bilirsən necə? Bunlar gəmirdilər, mənim 5 evimi aldılar. 5 evimi. Nikoylu Bank, bir dəqiqə. Nikoylu Bank, Phoenix qeyri-kredit təşkilatı şəxsən bunlarındır. Phoenix qeyri-kredit. Mən fakt, brand və Bakıda nömrə bir deyilən lombard var. Lombard var. Şəxsən bunlarındır. Məni müflis elədilər bunlar. Və cəmatın qızları orada. Bunlar, mən lombard işləməmişəm. Mən lombardçı olmamışam. Lombardda işləyən xanım üçün mən pul götürmüşəm kredit. Zamin mən durmuşam. Mən heç vaxt, mən
susmuşam həmişə. Bu susmağın vaxtı bitdi. Mən yenə deyirəm, Mehriban xanımat tərəf ömrü boyu profil getmənəm. Bunu de, amma Mehriban xanımın gözünü açacağım ki, Mehriban xanım bax da bir ətrafıla da, bax. Üç dəfə onun köməkçisinə telegram vurdum, Məlahat xanımdır. Dedim, belə-belə şeylər var, çatdı. Mehriban xanım hələm görmür ki, onun yaxın qohumu qoymur ona söz çatsın. İndi görün, zamanı zəziyyət çəkir. Başa düşdünüz? Mən bunları qoymurlar çatsın da söz ona. Məndə çox faktlar var. Canlı yayında görüşərik. Ayşım var sizdən də. Bugün mən tarix ama mən çox şeylər açıb danışacağım. Mən hələ belə boş-boş nə Vidadi İskəndərli kimi, nə obisinin adını deyil, Qalib Məmmədov kimi, mən boş-boş danışanlardan da öyləm. Mən faktla danışacağım. Ona görə xarş edirəm. Dediklərimi kəsəcəksənsə, mən sizdən ifrə çıxmayacağım. Əssalam. Bilirsiniz, mən Azərbaycandan, mən doğrudan da xalqa protiv getdim. Bilirsən, niyə görə getdim? Mən İlham Əliyevə və Mehriban xanıma inandım ki, bu nazirlər var ya, yığışdıracaq da, yığışdıracaq. Amma, nə bilim, yer dəyişdirməklə yığışdırmaq olmayacaq. Mən çox istəyirəm Mehriban xanımı, həddən artıqa. Yer dəyişdirmək, bu o demək deyil ki, kimisə çağırdırlar. Cavanları qoy, tanımadıqlarını qoy, özün prezident ol, vallahi xalq sənin dalınca gələcək. Daim mənim bacım oğlunun, oğlunu, mən nə bilim, mənim helələrini yox. Mən yenə deyirəm, axıra kimi ölərəm Mehriban xanımın ayağını vermərəm. Amma qoy Mehriban xanım ayılsın ki, çox nahaq şey, hərəkətlər var, həddən artıq. Mən tüpürdüm ailəmə, uşağıma ki, mən qala bilmərəm. Mən gedib müxalifətə də qoşulan da öyləm, ömrü boyu. Mən tək necə çıxmış ama, ölsəm də deyəcəm Mehriban xanım, bizim, mənim ana qohumumdur. Amma hamı elə bildi ki, mən pula görə. İndiki pul istəmirəm. Mən milyoner olmuşam. Mən Bakıda böyük restoranlar, böyük mağazinlər deyəcəm, hansı mənimki olub, əlimdən alıblar. Pul verməyib alıblar, silah qoyub əlimdən alıblar. Limonka qoyub maşınına alıblar. Mənim adım cinayət materiallarını da gedirə. Mən onun, sizin bir jurnalist var ya, o kriminal az, şərəfsiz. Bəli, o şərəfsiz alçağın birisi. Məni niyə tutublar? Malakan bağında 1200 kvadratlıq restoranım olub mənim. 1200 kvadratlıq limonka qoydular onu əlimdən almaq üçün. 5 mərtəbədə tikanım olub, bantizmi sevindi Səfərov. Apardı, tapancı qoydu onu əlimdən almaq üçün. Mən pulsuz vermişəm variyyətləri. Başa düşdünüz, pulsuz. Bu dövlətə sərmayə qoyanların yeri yoxdur, axırı yoxdur. 10 milyona yaxın mənim obyektlərim əlimdən alırlar. Siz hansı biznesmenlə danışırsınız? Biznesmen indi nazirlərdir, biznesmen indi Eldar Mahmudovdan böyük biznesmen olub. Siz nə danışırsınız? Nə nağıl danışırsınız? Mən Eldar Mahmudovdan çox şeylər danışa bilərəm. Necə məni sofisini, şəxsi türmələrini aparıb, mənə əziyyət verirdilər obyektimi almaq üçün. Mən bir dənə onu sizə deyə bilərəm ki, Eldar Mahmudovun Cahangir Hacıyev, məndə sənət var ki, zorla adıma evi keçirirlər, məndən gəl almaq üçün və məndən pul alırlar. Təzdən evi də əlimdən alırlar. Bu səbəsdir. Güya mən onlardan ev almışam, Cahangirin öz anadan olduğu ev 5 mərtəbədə. Güya mən bunlardan ev almışam, təzdən və o evi mənim əlimdən alırlar. Bunlar alqı-satqıya aparırlar, qol çəkdirirlər, sonra təzdən adamın əlindən alırlar. Əssalam. Mən bilərim, mən sizə çoxlu informasiya verdim.